Başlayaq bugünkü oyundan, oyun haqqında fikirlərini. Oyun yaxşı keçdi. Mənim də ilk oyunum idi əsasən, yəni biraz çətin idi. Yəni çoxdan da oyun oynamırdım. Nə qədər çox oynamamışdım da, yəni çox da formada deyildim. Yəni belə yaxşı keçdi hər şey. Yəni sevindirici ki, qələbə qazandıq. Namik, elə keçən oynadığın Saint-Étienne-ə qarşı sonradan girdim və bu gün artıq özünü necə hiss edirsən? Təcrübə qazanırsan mı belə oyunlarla? Yavaş-yavaş da dediyim kimi çoxdan biraz problemi oyunca da oynamadım. İndi yavaş-yavaş başlayıram inşallah. Yavaş oynayıram, oyunlarda da az-az girirəm. İndi bu gün də Saint-Étienne-də çıxdım. Yəni inşallah yavaş-yavaş istəyirəm ki, yəni Saint-Étienne-də yerimi bəzədim. Yəni üstə çalışım da belə. Oyundan sonra baş məşqçi ilə söhbətin oldu mu? Oyundan razı və ya narazılığını bildirdin? Yox, belə bir söhbət olmadı. Yəni yaxşı da normaldır. Hücumda müxtəlif mövqelərdə oynayırsan, həm sağ, həm orta, həm sol. Sənə görə ən rahat hansıdır? Belə özüm sağda oynayıram da. Yəni sağda çox rahatdır mənə. Sağda oynamışam çox vaxt. Bir də son sual, ardıcıl iki çətin oyun, Neftçi və Inter səfəri. Bu oyunlardan hansı oyun sizə daha vacibdir və yorğunluq olmayacaq mı? Yorğunluq olacaq. İkisi də çox vacib oyundur. Yəni Avropa Liqada vacib oyundur. Yəni oradan da istiri qrupda yaxşı nəticə qazanaq. Amma buna baxmayaraq, yəni çempionat da bizim üçün çox vacibdir. Yəni çempionatı da buraxmaq fikrimiz yoxdur. Yəni əsas çempionatda da 3 balla görə oynayacaq. Yəni belə başa düşdüm ki, Inter oyununu hələlik bir qırağa qoymuşsunuz. Sırf Neftçi. Əsas birinci dəqiqə Neftçiyə hazırlaşırıq. Bu oyunu yaddan çıxarmalıyıq. Neftçiyə, Neftçidən sonra qabağı keçməliyik. Sağ olun. Təbii ki.